adı kalmış əsker verdənə. Əhəldə, idarədə, ax, üskürlə qıtmır olay. Belə ba, mıxı qoy 10 kiloda çəkicinlə vur, bir sandı giyməz. Əhəldə işləyik, idarə iki təbəqəldi. Mən gördüm oturub aşağıda, bu dem qarpızı, dem qarpızı 5 kilom verdin, 10 dənə verədil onda. Qoyub qabağına yiyik, gördüm mən o boru dəzilən dönüyəm gələm, qarpızı soxdu dalına. Kədə, neyəcək deyim qarpızı, gəməsələn bir inə səngi. Mən düşdüm, qapılığa bağladım, çıxdım üstə, yolmayasam, eksizmə atdım, bir dənə ləbədər qoyub başına, çıxdım, gecədən qohun yemişdi, tilifiz adı suluydu, tuxumlağız adı. Pəncərəni açdım, elə gövdən bənlə şoğul sallayan kimin qabığı ötüydüm bunun kəlləsinə. Düşdü ləbədanə, tuxum da olamayanə, tez edəm cənamazı açdım qabağıma. Allahu haşvəsin, Allahu rəhmanə. Bu ciddi tacı mən namaz qılıyam. Getdi o biz otağa, dişinin dibindən gələn nə deyə? Üz gözün təmizlədi, getdi otda o biz üzün yə. Gəldim zərb şuğun altında, putduqda tilif, soğan qabığı, yumurta qabığı, sulu ha. Elə belə putduğu tutdum, şar köydüm təbəzinə, putduğu attım. Otdum yerə, indi təşəhüd deyirəm ciddi otağa. Həqyanı dolan, göy, heç şəhəm mənlə nə söyləyəcəm. İndi başlamışam mən, gülməkdə boğuy biləmi? Yumurta qabığı ciyib kibinin bu yasına, bir dənə soğan qabığı yapışı bandına, tilif dağılıb üz gözünə. Mən də oturmuşam, əlhəmdülillah. Əşhədü əlləh, iləhə əlləl, əhdəhu la şəriçə əllə, ölüyəm ha. Birdən dedi, gedə, Cəfər Təyyar namazı qılırsan, birində gəlmişəm qunut tutusan, birində təşəhüd deyirsən, ağa, bir dənə mənim qulağımın dibindən nə vırdı? Elə vırdı ki, dəstəmaz batil oldu. Dedim gedə, əskər, nə mənədir deyim qapısı soxsan götüvə?